peşe tədris müəssisələrində çalışan pedagogların əmək haqlarının artırılması ilə bağlı Prezident İlham Əliyevin 17 yanvar 2018-ci il tarixli sərəncamı bu sahədə çalışan pedagoglar tərəfindən yüksək qiymətləndirilir. Xüsusən regionlarda çalışan müəllim və usta heyəti tərəfindən dövlət başçısının sərəncamının peşə tədris müəssisələrində çalışan mütəxəssislərə göstərilən diqqət və qayğının bariz nümunəsi kimi dəyərləndirilir. Təhsilin keyfiyyətində birbaşa müəllimlərin o diaqnostik qiymətləndirmədə yığdıqları, topladıqları bal demək olar ki, onlar bir daha tədrisə, təhsilə daha da həvəsləndirir. Müəllimlər öz aralarında şagirdlərlə yeni kurikulum sisteminə, bu il peşə məktəblərində də kurikulum sisteminə keçirilən bağlı təlimlərdən keçdilər ustalarımız, ixtisas fənn müəllimlərimiz. Müəllimlərin də arasında böyük həvəs var ki, şagirdlərə öz savadlarını artırmaqda, peşə sahəsində bilik və bacarıqlarını artırmaqda əllərindən gələni çalışırlar ki, həm peşədə, həm təhsildə öyrətsinlər. Məlumat üçün bildirək ki, ölkə başçısının sərəncamı ilə peşə ixtisası müəssisələrində çalışan diaqnostik qiymətləndirmədən keçən müəllim və istehsalat ustalarının əmək haqları 2 dəfə, dərs yükləri isə 1,5 dəfə artırılıb. Nəticə itibarilə uzun illərdən sonra peşə əmək haqlarında nəzərə çarpacaq dərəcədə artım, iş fəaliyyətinin daha da yaxşılaşdırılması üçün əlavə stimul olacaq. Peşə təhsilinin inkişafı ilə bağlı strateji yol xəritəsi qəbul olunmuşdur. Həmçinin strateji yol xəritəsində də qarşıya qoyulan məsələlər addım-addım demək olar ki, həyata keçirilir. Bu sərəncam peşə təhsil sahəsində çalışan hər bir kəsi sevindirdiyi kimi bizim mərkəzdə də Sənaye və Texnologiya Gəncə Dövlət Peşə Təhsil Mərkəzinin kollektivlərini də dərindən sevindirir. Hər birimizi yeni işləməyə uğurlandırır. Bununla bağlı kollektiv adından, öz adımdan, möhtərəm cənab prezidentimizə minnətdarımızı bildiririk və biz çalışacağıq ki, bizim qarşıya qoyulan məsələlərə daha dərindən həllini çalışaq, qarşımıza duran məqsədlərə nail olaq. Son 20 il ərzində belə bir addım atılmamışdı. Təbii ki, əmək haqlarının yüksəldilməsi məktəbimiz üçün gələcəkdə gözəl nailiyyət göstərəcək həmin məktəb. Çünki istər-istəməz əmək haqqı artandan sonra işimizi də düzgün formada quracaq, tələbə uyğun işləyəcək. Hazırda Aidiyyətli Nazirliklər tərəfindən yeni sərəncamdan irəli gələn tapşırıqların icrası üzərində son işlər aparılır. Qalır işləmək və peşə məktəblərinin əvvəlki nüfuzunu yenidən bərpa etmək. Yeri gəlmişkən bildirək ki, bugün Gəncə və Yoramoyda fəaliyyət göstərən peşə təlim mərkəzində çalışan pedagog heyətinin demək olar ki, əksəriyyəti diaqnostik qiymətləndirmədən keçib. Başqa sözlə desək, maaş artımı demək olar ki, əksər pedagog və usta heyətinə şamil olunur. Cəbir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Gəncə.